Şəhər nəqliyyatı. Yunanistanın paytaxtı Afina, Attika tarixi bölgəsində yerləşməklə ölkənin əsas mədəni və inzibati mərkəzi hesab olunur. Şəhər qədim Yunan mifologiyasında müdriklik tanrısı olan Afinanın şərəfinə adlandırılıb. Afinada ilk dəmir yolu xətti 1869-cu ildə salınıb, 1882-ci ildə isə konka istifadəyə verilib. 1908-ci ildə elektrik tramvayı xəttə buraxılıb. Bu tramvay 1960-cı ilə qədər şəhərin tarixi hissəsində hərəkət edib. 1949-cu ildə trolleybus fəaliyyətə başlayıb. 2000-ci ildə yeni metro xətti inşa edilib. 2004-cü ildən isə Afinanın tarixi hissəsi ilə hərəkət edən tramvay yenidən istifadəyə verilib.